Dünya ədəbiyyatı yeni kitablara 100 deyil, 1000 də deyil, milyon dollarlar xərcləyir. Bu həftə Azərbaycan mədəniyyətinin görkəmli siması Üzeyir Hacıbəylinin ölümündən 65 il ötür. Bəstəkar dramaturgun əsərlərini necə tanıyırıq mı? Azərbaycan himninin müəllifi. Telekitabın qonağı deyir ki, şairlik də bir qismətdir. Qonağımız şair Musa Urudu və başqa kitab xəbərlərini Telekitabda izləyəcəksiniz.